Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2.5 torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Yerdən 8 daş kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Sənədi, torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Ətraf tam yaşayışdır. Həyətə 2 maşın rahatlıqla daxil olur. Sağ tərəfdən evin arxasına, sol tərəfdən də zirzəmsinə keçid var. Qiyməti 78 min manat. Real alıcıya indirim mümkündür. Ev yerləşir Abşeron rayon Məhəmmədi qəsəbəsinin giriş hissəsində. Mərkəzi yoldan 100 metr məsafədədir. Daxil olaq evə, sağ tərəfdə balkonu, dəhliz, dəhlizdən otaqlara paylanılır. Sağda mətbəx yerləşir, mətbəxdən də balkona çıxış var. Mətbəxdən sonra dəhlizdən sağda bir otaq. Dəhlizin sonunda sağda ikinci yataq otağı. Solda üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. Və girişdə dəhlizdən solda isə qonaq otağı. 3 əşdadın 7-yə inşa olunub. Qiymət 78 min manat. Mən elan təkrarən yeniləyim. Abşeron rayon Məhəmmədi qəsəbəsinin giriş hissəsində mərkəzi yoldan 100 metr məsafədə 2.5 torpaq sahəsində 4 otaq həyət evi satılır. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Qiyməti 78 min manat. Real alıcıya indirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.